nəfəsdən ifalara köçürülür, sazın dili ilə dillənir, ağızlara köçürülür, dinləyici qulağına çatdırılır, ruhuna doyulur. Əvvəla mən şadam ki, böyük şairimiz Məmməd Arazın adına həsr olunan bu verilişdə mən də iştirak edirəm. Çox sağ olun, Həyərə xanım sizi. Deyir ki, rəhmətli Nizami Gəncəvinin sözü ilə başlayıram. Deyir ki, Peyğəmbərdən sonra gəlir şairlər. Sevinci üzdədir qəmi dərində, onlardır dünyanın dərdi sərli daşıyıb aparan şeyinlərində. Şairlərdir dünyanın dərdini aparan. Məmməd Arazın hansı sətirini oxuyursan, görsən ki, ancaq dünyadan gileyli, haqlıdan, haqsızlıqdan yazan böyük bir şair olubdu Məmməd Araz. Məmməd Araz elə-belə sənəhkarlardan olmayıb. Məmməd Araz, necə deyim, adi bir sözü var, deyir ki, birindən soruşdum necə şairəm? Məmməd Araz deyirdi, birindən soruşdum necə şairəm? Axı, mən özümü öyə bilmərəm. Yavaşca qulağıma pıçıldadı, cavab verdi ki, şair, hələ ölməmsən deyə bilmərəm. Görün bu sözdə nə qədər məna var. Doğrudur, ümumiyyətlə həmişə dinləyəndə kövrəlirik. O duman salamat qal, bəlkə bu yerlərə bir də gəlir. Bəli. Duman salamat qal, dağ salamat qal. Yaranar, göndər ilə yaranar, Məmməd Araz kimi şairlər əsrdə bir yaranar. Allah rəhmət elə böyük şair olubdu, çox böyük, qüdrətli, qüdrətli şair olubdu. Salamat
Şairi de sensen, şehri de sensen. Beri bere kehyey, beri bere kehyey, şehri de sensen. Oyla sana mazgan, nak sana mazgayan. Çoban sana mazgan, sah sana yaşlı dağlar, kar yağdı başlı dağlar. Üç ay toylu müsahtı, üç ay toylu müsahtı. Dokuz ay yaşlı dağlar. Teşekkür ederim. Çok sağ olun ustad sənətkar, değerli musiqiçilərimiz. Buyurun yerinizə əyləşin. Doğrudan da milyonlarla insanın əz tamşaçılarımız könül ahının bölüşdüyü bir ünvan oldu Məmməd Araz poeziyası. Ümumiyyətlə ana mövzusu Məmməd Araz poeziyasında ayrıca bir kövrək mövzudur. Bir də o yerlərə getmək əvəzim anamla birlikdə məzara getdi deyirdi Məmməd Araz. Sona xanım, bəlkə o sevgidən də bir danışaq. Çox doğru buyurursunuz. Məmməd Araz dediğim söhbətin ortasında da mən dedim. Məmməd Araz üç böyük sevgini ömrü boyu tərənnüm etdi. Bu vətən sevgisiydi, ana sevgisiydi və bir də onun könül sevdasına olan sevgisiydi. Məmməd Arazın gözünə, könlünə, istedadının pərvazlanmasına təkan verən də onun anasıydı. Və o, bilirsiniz, anası Cihan xanımdan aldıqlarını üstünə özünün zəhmətin istedadını əlavə edərək böyük bir şair olmuşdu. Və Məmməd Araz haqqında danışarkən onun ana mövzusunu xüsusilə göz önünə gətirmək lazımdır. O bir neçə belə deyim şairlər ki var, onlar analarının dəfninə çatmayıblar. O çox belə deyim ömrü boyu o ölümə inanmırlar. Bu çox dəhşətli bir şeydir. Dəli. İnsan dünyasını dəyişəndə adam necə ola bilsin ki, onu görməsin. Ömrü boyu anası onu necə yola salıbsa, dəli, o da dəli. O əhvalda onu nə vaxtsa axtaracaq. Aha, ona görə də o deyirdi ki, axır nəfəsində yetişmədim mən, son dəfə bağrıma basmadım onu. Ah, necə görmədim gözündə sönən son həyat eşkini, son arzusunu, yudub baş daşını gözümün yaşı, göz yaşı yeni can vermir adama. İlk dəfə acıdım qohum qardaşa, ilk dəfə acıdım doğma atama. Necə dəfn etdiniz məndən xəbərsiz? Qapadı o gözünü, o mənsiz necə? Necə dəfn etdiniz məndən xəbərsiz? Bir qarı ağladı, anan ölüncə dedi ki, balamı çağırmayın siz, qorxar, işi çoxdur. Azca ağladı, son anda şəkilini o qucaqladı, gözünə baxmadı. Kədərlənərsən, yarama köz bastı bu sözlə mənim. Qopdu ürəyimdən yadıqlığında, ana qəlbinə bax, övlad qəlbini görmək istəməyib son anında da. Bax, Səhər xanım, bu şehirdə bir ana itkisini Məmməd Araz qədər barmaqla sayılacaq şairimiz var ki, bu səhvçidən vəsf eləyə bilsin. Vəsf eləmək mən deməzdim, belə deyim, dərdli-dərdli yanğı ilə söyləyə bilsin. Və o şehir yaranmasa, o əhvalı keçirən adam kimi deyirəm, o şehir ana itkisindən sonra o şehir yaranmasa insan dəli ola bilər. Niskilidir. Və o niskilə biraz da toxtaqlıq verən budur. Bəli. Və Məmməd Araz deyir ki, Məmməd deyir, oradan sonra qayıdandan sonra çoxu soruşurdu. Yəni mənim kədərli gəzməyimi görüb çoxu soruşurdu ki, yaşlı idi, neçə idi. Amma deyir ki, daha gəlməyəcək anamın səsi. Mənə də taleyin yumruğu dəydi. Doğrusu acığıma gəlir, bəzisi soruşur. Mərhumun yaşı neçə idi bilmirəm.
düşmüşdü saçlarına dən. Dolaşır sualla cavab başımda, ana kədərini yaşmıdır ölçən? Ana itirmişəm ana yaşımda. Yəni ananın yaşı olmur. Ana bu torpağa bəslədiyimiz torpağın yaşı qədər, ürəyimizdə torpağımıza, millətimizə, xalqımıza olan sevgilin əzəli məbədi olan ananın sevgi ölçüsü var. Bax, bütün bu sevgilərin kökündə, mayasında anıya olan sevgi ölçüsü. Çünki vətənə olan sevgimizdə, sonradan sevəcəyimiz, o könül verdiyimiz kiməsə olan sevgində analar bizim könlümüzə, gözümüzə yazırlar. Və biz hər şeyin təməlində ana sevgisi durduğu üçün Məmməd Araz bir gündə o yerlərə qayıdanda onun çox məşhur bir şeiri var. Bacım Gülsümə məktub şeiri var. Və o şeiri təsəvvür edin ki, heç vaxt hissiz, həyəcansız nə oxumaq olar, nə qulaq asmaq olar. Necə yad görürəm doğma yerləri. İlk dəfə qarşıma çıxmadı anam. İlk dəfə anamsız açdım səhəri. İlk dəfə anamsız düşəcək axşam. Uyuşa bilmirəm kəndimizə ta. Başqa nəğməlidir bulaqlar indi. Sanki mən tərəfə əyilmir hətta mənsiz çırpılmayan budaqlar indi. Demək ki, ay qardaş, anam əvəzi, qardaş etibarım bəs hara getdi. Bir də bu yerlərə gəlmək həvəsim anamla birlikdə məzara getdi. Hörməti ayrıdır qardaş bacının. Tək ana nəfəsi üzümə dəymir. Hanı bəs, qocaman qoz ağacının altında zəhrəsi gözümə dəymir. Uşaqlar çıxardıb tağalağını, iydən də bir mismar kəsibdi hərə. O künstə toz basmış, yun darağını yəqin satmışsınız hörümçəklərə. Elə bil, yarpızın dəyişib tamı, nanənin ətri də azalıb biraz. Çağırın, çağırın, əziz anamı, belə baxçı olmaz, belə bağ olmaz. Əyib atamı da ömrün gərlişi, dünyanın qəribə işləri varmış, ömür yoldaşını itirən kişi uşaqdan da betər yetim olarmış. Nə loğvalıq bilin, nə də ki ayıb, mən daha köçəri-köçəri quşam, bu gecə üstümü örtən olmayıb, bu gecə yamanca soyuqlamışam. Örüşdən quzular dönüb mələşir, boz inəyi axtarır səsini onun. Yadıma bir sözün bir misram düşür, çırağı anaymış ata yurdunun. Mən özüm bilirəm, nəçiyəm, nəyəm. Tikdiyim bu daxma, ördüyüm budur. Odası təptəzə, odu körnəyəm. Əlimdən bu gəlir, gördüyüm budur. Beşi xoşlasa da biri xoşlamaz. Sinəmdə buz yanar, canlı qışlamaz. Qələmim ot biçməz, küləş xışlamaz. Məni bağışlayan olarmı? Çətin. Özümdən dammışam öz günahımı, nə qədər xeyrimiz, şərimiz qalıb, dərdsiz yox bölüşəm könül ahımı, bircə soyulmayan dərimiz qalıb. Soyun dərimizi, soyun yaşayaq, 5 günlük ömürdür qoyun yaşayaq, qurd ola bilmədik qoyun yaşayaq. Məni bağışlayan olarmı? Çətin. Ruhuna rəhmətlər diləyirik Cahan ananın. Ona görə ki, o Məmməd Araz kimi bir, bir oğlu Azərbaycan mədəniyyətinə, incəsənətinə, ədəbiyyatına tövbə verdi. Könül sevdasından danışıq. Mənə gəlir ki, ümumiyyətlə bir oxucu olaraq Məmməd Araz sevgidə realist idi. Siz necə düşünürsünüz? Ümumiyyətlə, onun sevgi şeyləri çoxdur. Çoxdur. Əhli, o məlum, yadınızda varsa siz də söyləyə bilərsiniz. Xüsusilə də mən bayaq çəkilişdən öncə dedim, Sona xanım, bir axşamın balladası bu qədər, bu gecə o qədər tənhayam, təkəm. Bu gecə özümdə dəfn olunmuşam. Lap bütün gecəni yesəm, doymaram və sər bunu uzatmaq da olar. Amma yenə də sizin şəhriniz daha maraqlıdır. Baxın, Məmməd Arazın həyata münasibəti, o dedik, bax, sadalaya-sadalaya özü, sanki söhbətin axarını, nədən başlayıb, nədən gəlməyimizi, sanki özünün, onun sanki ruhu buradadır.